Salam əziz şagirdlər. Sizləri 28 may Respublika Günü münasibəti ilə hazırladığım virtual sərgi ilə tanış etmək istəyirəm. Siz özünüz də internetdən həmin sərgini axtarıb taparaq virtual səyahət təşkil edə bilərsiniz. Bunun üçün Google'da Art Steps yazırıq, axtarış veririk. Açılan pəncərədən ilk saytı seçirik. Gördüyünüz kimi belə bir pəncərə açılacaq. Onu da qeyd edim ki, əgər siz kompüterlə yox, telefonla bu sərgiyə səyahət təşkil etmək istəyirsinizsə, bunun üçün Play Market'dan həmin bu Art Steps proqramını telefonlarınıza yükləyə bilərsiniz. Bundan sonra isə telefonda da gördüyünüz bu sərgilər yazılmış isə var. Onun üzərinə vuracaqsınız. Ve karşıda axtarış için olan yerde yazacaksınız Azerbaycan Halk Cumhuriyeti. Yazırıq, axtarış düyməsini sıxırıq ve gördüğünüz gibi sergimiz göründü burada. Mən əvvəlcədən serginin açdığım səhifəyə geri qayıdıram. Çünki onun açılması biraz vaxt aparır. Vaxt itirməmək üçün əvvəlcədən açıb bu hissədə qoymuşam sərgini. Və sərgi ilə sizi artıq tanış edə bilərəm. Burada sərginin özünün sizi gəzdirmək üçün, sərgi ilə tanış etmək üçün bir funksiyası var. Bu düyməni basaraq siz rahat bir şəkildə sərgi ilə tanış ola bilərsiniz. Ya da bu ayaq şairlər işarəsi var. Onu istədiyiniz yerə qoymaqla belə deyək də sərgini özünüz də gəzə bilərsiniz. Gördüyünüz kimi sərgidə müxtəlif tablolar, Azərbaycan Xalq Cumhuriyyətinin müxtəlif dövrlərini əks etdirən tablolar var. Tabloların üzərinə vurmaqla siz həmin tablo haqqında məlumatı da kənarda görə bilərsiniz. Gördüyünüz bu bayraq Azərbaycan Xalq Cümhuriyyəti dövründə qəbul edilmiş ilk bayraqdır. Türkiyə Cümhuriyyətinin bayrağını bənzəyir. Sadəcə ulduzun güşələrinin sayı bizim bayrağımızda 8 olub. Keçək növbəti tabloya baxaq. Tablonun üzərinə vurduqda həm də yaxınlaşdırır və tablonu rahat görə bilirik. Bu tabloda Hacı Zeynalabdin Tağıyev və özünün yaratdığı Qızlar Məktəbinin yetirmələri var. Növbəti tablo Azərbaycan Xalq Cümhuriyyətinin yadigarı olan Bakı Dövlət Universitetinin ilk binası və Azərbaycan Xalq Cümhuriyyəti Hökumətinin Gəncədə olarkən yerləşdiyi binadır. Keçək növbəti tablomuza baxaq. Növbəti tabloda ilk növbədə göstərək istiqlaliyyət bəyannaməsidir və Azərbaycan Xalq Cümhuriyyəti dövrü ilə bağlı İstiqlal qəzetində çıxan yazı görünür. Gördüyünüz kimi pəncərədən görünür ki, içəridə salonda da sərgi var, tablolar var. Daxil olub onları da izləyə bilərik, onlarla da yaxından tanış ola bilərik. Bunun üçün siz qapıya yaxınlaşarkən qapıya toxunaraq açmalısınız. Ondan sonra içəri daxil ola bilərik. Bu salonda Xalq Cümhuriyyəti dövrünə aid müxtəlif şəxslərin olduğu tablolar sərgilənir. Gördük, Məhəmməd Əmin Rəsulzadənin olduğu bir tablodur. Dövrün ziyalıları İsmail bəy Qasıməli, Həsən bəy Zərdabi və Əli Mərdan bəy Topçubaşovun olduğu bir tablodur. Digərlərinə də baxaq. Azərbaycan Xalq Cümhuriyyəti parlamentində keçirilən iclasdan bir foto. Azərbaycan Xalq Cümhuriyyətini Paris Sülh Konfransında təmsil edən nümayəndələrin olduğu foto və
eksilttiren diğer bir fotonu da biz burada görürüz. Cumhuriyet kurucularının olduğu video salona gidecek ve onlarla da tanış olacak. Tanıyanlar tanıyır, tanımayanlar kimse tanışmak məqsədi taşıyır bu sərgi. Ərəğaş Kleskidir bu tabloda. Azərbaycan Xalq Cümhuriyyəti dövründə yaşamış. Azərbaycan Xalq Cümhuriyyətində hərbi nazirin müavini vəzifəsini yerinə yetirmişdir. Səməd bəy Mehmandarov Azərbaycan Xalq Cümhuriyyəti dövründə hərbi nazir kimi çalışmışdır. Əli bəy Hüseynzadə Üç rəngli bayrağımızın ideya müəllifi məhz Əli bəy Hüseynzadədir. Onun türk qanlı, İslam imanlı, Avropa qiyafəli tezisi əsasında üç rəngli bayrağımız qəbul edilmişdir. Nəsib bəy Yusif bəyli Azərbaycan Xalq Cümhuriyyəti dövründə 4-cü və 5-ci hökumət kabinetlərinin rəhbəri olmuşdur. Fətəli Xan Xoyski Azərbaycan Xalq Cümhuriyyəti dövründə 1-ci, 2-ci, 3-cü hökumət kabinetlərinin rəhbəri olub. Azərbaycan Xalq Cümhuriyyətinin qurucusu Azərbaycanın adının ilk dəfə işləndiyi dövləti yaradan, şərqdə ilk demokratik dövlət yaradan Məhəmməd Əmin Rəsulzadə və Azərbaycan Xalq Cümhuriyyəti dövrünün digər ziyalısı Azərbaycan Xalq Cümhuriyyəti parlamentinin sədri Əlmərdan bəy Topçubaşovu gördük biz burada. Bu salonu tərk edirik və baxaq. Çöldə təşkil olmuş sərgidə başqa kimlər var? Nələri görəcəyik orada? Azərbaycan Xalq Cümhuriyyəti dövründə yaşayıb fəaliyyət göstərmiş xanımlarımız da var, təbii ki, ziyalı xanımlarımız var. Bunlardan gördüyünüz bu xanım Nazlı Tahirovadır. Müəllim kimi fəaliyyət göstərib. Hacı Zeynalabdin Tağıyevin Qızlar Məktəbinin ilk məzunlarındandır Nazlı xanım Tahirova. Şəfiqə xanım Qaspiralı. Şəfiqə xanım Əfəndizadə. Şəfiqə Əfəndizadə Azərbaycan Xalq Cümhuriyyəti parlamentində işləyən ilk xanımdır. Stenoqramçı vəzifəsində çalışıb. Gördüyünüz bu fotodakı şəxslər Firudin bəy Köçərli və onun xanımı Vadisəba Köçərlidir. Vadisəba Köçərli də ziyalı qadın olub. Qadınların təhsil almasında mühüm rol oynamış bir xanımdır. Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasını sevinclə qarşılamış, onu dəstəkləmiş görkəmli bəstəkarımız Üzeyir Hacıbəyli və Azərbaycan Xalq Cümhuriyyəti dövründə qəbul edilmiş üç rəngli bayrağımız. Sərgimizi bayraqla başlayıb, rəmzlərimizdən biri olan bayraqla yekunlaşdırdıq. Düşünürəm ki, sizlər üçün maraqlı və faydalı oldu. Sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkürümü bildirirəm.